Nəsibov Kamil Baledaoğlu 8 oktyabr 1946-cı ildə Laçın rayonunun Bozlu kəndində anadan olmuşdur. 1963-cü ildə orta təhsilini Laçın rayonunun Minkənd kəndində bitirir və elə həmin il ordu sıralarına hərbi xidmətə göndərilir. O 3 ildən sonra ordudan təxris olunub vətənə qayıdır. 1973-cü ildə o Azərbaycan Politexnik İnstitutunun daxil olmuşdur. Ali təhsilini başa vurduqdan sonra Kamil Nəsibov Minkənd ərazisində yerləşən tikinti materialları bazasına müdür təyin edilir. Laçın rayonunun Ermənistanla həmsərhət olduğundan tez-tez hücuma məruz qalırdı. Belə bir vaxtda rayonunu müdafiə etmək lazım gəldi. Kamil Nəsibov 30 nəfərdən ibarət özünü müdafiə dəstəsi yaradaraq dəstəyə rəhbərliyi öz üzərinə götürür. Yeni yaradılmış dəstə ermənilərin Gorus rayonunda yerləşən qərargahlarını yoxlamaq məqsədi ilə dəfələrlə kəşfiyyata çıxır. Əhəmiyyətli məlumatlar əldə edir. Cəsur döyüşçünün sadınla Cağazur, Malıbəy, Cicimli, Qazı Dərə kəndlərinin düşməndən müdafiə etməsində böyük xidmətlər olmuşdur. Laçın rayonunu köçürüləndən sonra 811 saylı Laçın alayında tam komandir vəzifəsini yerində yetirmişdir, igidlik göstərmişdir. 29 iyun 1992-ci il qonaq görməz yüksəkliyi uğrunda gedən döyüşlər Kamilin son döyüşü idi. Yüksəkliyi əldən verməmək üçün Kamil öz tağımı ilə hücuma keçir. Vuruşun qızğın çağında düşmənin snayperi Cəsur komandini yaralayır. Döyüşçü yoldaşları onu döyüş meydanından çıxarmağa çalışsalar da o buna etiraz etdi. Elə döyüş meydanında da çoxlu qan itirdiyindən həlak oldu. Ailəli idi, 4 övladı var. Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Nəsibov Kamil Baledaoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Ağcabədi rayonunda dəfin edilmişdir. Doğulduğu kənddəki mədəniyyət evi onun adını daşıyır. Allah rəhmət eləsin.